Mingəçevir əmlak izləyiciləri, səhifəmizə xoş gəlmişsiniz. Bugün sizə Mingəçevir şəhəri Günəşli qəsəbəsində belə bir həyət evi təqdim edəcəm. Evimiz 5,5 sot torpaq sahəsində yerləşir. Sənəd çıxarış, evin də torpağın da ayrı-ayrılıqda sənədi mövcuddur. Belə bir gözəl bağ sahəsi var. Müxtəlif növ meyvə ağacları ilə bəzədilmişdir. Evimiz qoşa kubikdən tikilib. Səliqəli proyektdə belə bir arıçılıqla məşğul olur sahibimiz. İndi isə sizi evin içi ilə tanış edəcəm. Bura mənzilimizin qonaq otağıdır. Gözəl səliqəli təmir olunub, kombi sistemi mövcuddur, kondisioneri var. Buradan bir yataq otağımıza keçid edək. Burada səliqəli vəziyyətdədir. Mənzilimizin sahəsi 130 kvadrat metr əhatə edir. 5,5 sot torpaq sahəsində tam çıxarışlı şəkildə. Burası digər yataq otağımız. Gördüyünüz kimi burada səliqəli vəziyyətdədir. Mənzilin qiyməti və əlavə məlumatlar üçün aşağıda nömrələr qeyd edəcəm. Onunla əlaqə saxlaya bilərsiniz. İndi isə sizə mətbəx hissəsini təqdim edəcəm. Bura həyət evimizin gözəl səliqəli mətbəxidir. Burada radiatorlar qoyulub. Mətbəx mebeli də mövcuddur. Geniş ailə üçün tam yaşanılası vəziyyətdə gözəl, səliqəli bir həyət evidir. Sizə məhəlləsindəki belə bir naves hazırlanıbdır, üstü bağlanmağa qalıb bilənə. Burada yay mətbəxi var. Burası sanitar qovşağı. Və hamam otağı. Bura qaraj hissəsidir. Qarajın özünün addelli qapısı var. Ayrıca girişi mövcuddur. Evin qiyməti, yerləşmə yeri ilə bağlı sualları aşağıdakı nömrələrlə əlaqə saxlayıb cavablandıra bilərik.